Necə? Axırda para qarmon olmalı idi. Para qarmon nətərdir? Görmək istəyirsiniz, bu davam eləyətdir. Hələ buradasınız, hələ getdi yoxdur. Biraz sonra Abbas Əli kişi ilə deyişəcəksiniz. Valla bu olan, yəni... Təbrik edirik müəllimi, doğrudan da yeni bir, yəni bir kəşf deyərdik, onu iddia edirik. Kəşfdir doğrudan da. Mən görmüşəm, yəni belə bir ifa edənlər var belə ağızla, onu Yunanlarda görmüşəm mən. Bu da ağızda ifa edir. Yox, yəni onlar, biz sintizator deyilə, sintizator ifa edirlər, yəni o ürəyi vermək üçün bundan o... Ağızdan istifadə edirlər, ötürürlər buna da alətə. Müəllim qarmondan istifadə edir, bundan çox gözəldir. Mən prosum anaqlıdır ki, sadəcə, onu skripka köçürmək olar, yoxsa yox? Necə nətəri? Yəni, o həmən şeyləri, həmən elədiyi qarmonda ifadə edir, orada bendir də qoyur ki... Skripka da eləmək istəyirsən? Yox, sadəcə soruşuram, eləmək olar, yoxsa yox? Ay, yox, o simli alətdir, orada... Yox, niyə ki? Eləmək olur. Hər şey mümkündür. Nələr olacaq, 5-də 5-də, bir az sonra Abbas Əli ilə dəyişdirəcəm bu kişini, görək necə olacaq, bütün bunların hamısı...